Bakı şəhəri Xətai rayonu 27 nömrəli tam orta məktəbdə dahi Azərbaycan şairi və mütəfəkkiri Məhəmməd Füzulinin anadan olmasının 530 illiyinə həsr olunmuş Füzuli Dünyası adlı ədəbi-bədii tədbir təşkil olunub. Məqsəd Azərbaycan mədəniyyətini, Azərbaycan ədəbiyyatını, incəsənətini məktəbli şagirdlərə aşılamaq və tariximizi qorumaqdır. Mənim tək heç kim zar rişan olmasın yarə, deyir. Həm də mübarək mülküdür o mülk, viran olmasın yarə. Layihənin məqsədi məktəblilər arasında Füzulinin ədəbi irsi haqqında məlumat vermək, məktəbliləri milli ruhda tərbiyə etmək, həmçinin intellektual qabiliyyəti olan yaradıcı uşaqları önə çıxarmadan ibarətdir. Bizim hazırlıqlarımız artıq bir aydan çoxdur ki, iki aydır demək olar ki, yenə davam edir. Bu tamaşada iştirak etməkdə çox sevindirəm, iştirak etdiyimə və qürur hiss edirəm. Mən bu tədbirdə Leyli rolunu oynayıram. Çox həvəslə hazırlaşmışıq və bu tədbir boyunca məşqlərdə biz Füzuli haqqında çox yeni şeylər öyrəndik və çox əyləndik. Qeyd etmək istərdik ki, tədbirdə məktəbin müəllim və şagirdləri, millət vəkilləri və media nümayəndələri iştirak ediblər.